Bir ayda 10 kilo verirəm, gün 5. Yeni gündən hər kəsə salamlar əziz izləyicilərim. Bugün mənim detoks günümdür və gün ərzində olacaq qidalanmam 3 ədəd soyutma yumurtadır. Səhər 2 ədəd, ara öyündə 1 ədəd, axşam yeməyində də 120-150 qram civarı toyuq filesi qəbul edəcəyəm. Bundan səbəb sırf bu menyuların olmaması üçün sizinlə həftəlik olaraq qidalanmamı bölüşürəm. Ümidvaram sizin üçün faydalı olar boşqablarım. Gördüyünüz kimi çox bol çeşidli bir həftəni geridə qoymuşuq və sabah tərəzi günümdür. Səbirsizliklə gözləyirəm tərəzimi sizinlə paylaşmağa. Ümidvaram sizin üçün də motivasiyalı olar və siz də ilk addımı atıb, əgər fikriniz varsa bu yola baş qoyarsınız. Videolarımın davamı üçün izləmədə qalın.